Evvela bu insanlar ordumuzun avtoritetinin arkasında gizlənirlər. Hökumətin yaltaqlarıdır. Maaşlı trollardır, intellektual yaltaqlardır, sadəcə yaltaqlıq eləyib deputatlıq və ya başqa bir vəzifə umanlardır. Bu təbliğat aparırlar, hökuməti hər zaman istəyirlər ki, necə deyərlər, quruya çıxartsınlar, hökumətin örtbastır eləsinlər səhvlərini. Amma bilirlər ki, hökuməti müdafiə eləməyin bir yönü yoxdur. Ona görə də ordunun avtoritetinin arxasında gizlənirlər. Ordumuzun zəfər yürüyüşü, ordumuzun böyük avtoriteti var. İlk növbədə ona görə ki, millətin ordusudur. Başqa cür ola bilməz. Millətimiz ordusunu sevir və ona bağlanır, ona güvənir. Hər zaman ordusunun yanındadır. Hamımız, iqtidar, müxalifət, burada artıq orduya münasibətdə bir ayrımçılıq yoxdur. Hamımız övladlarımız kimi sevirik orduda olan əsgərləri, hərbçiləri və ona görə də ordunun böyük avtoritetinin arxasında gizlənirlər. Bu bir. Ordumuz igiddir kimin ona sözü var ki, zəfərlər çalmağa hazırdır, istənilən hərbi vəzifəni yerinə yetirməyə hazırdır və ordunun o lüksü yoxdur ki, əmirləri seçsin ki, bu düzgün əmirdir, bunu yerinə yetirirəm, bu düzgün əmir deyil, bunu yerinə yetirmirəm. Ona deyirlər, o da gedir eləyir. Amma Azərbaycan vətəndaşı axı özünə sual verir. Nəyə görə? Bax, nəyə görə? Siz çox düzgün vurğuluyorsunuz. Nəyə görə? Əgər bu savaş olursa, Qarabağda olsun. Bunu başa düşdük. Xocalı uğrunda savaşı mən başa düşməyə və dəstəkləməyə hazıram. Həmin o 77 şəhid Xocalının azadlığı üçün biz onu qurban vermiş olsaydıq, mən əminəm ki, Azərbaycan cəmiyyəti də indi kimi etiraz etməzdi. Biz Şuşanı elə belə azad etməmişik ki. Səhv eləmirəmsə, deməli mənbələrə baxdım, 400-ün üzərində şəhidimiz var. Təkcə Şuşanın azad edilməsi uğrunda. Həm də necə igidlər qurban verilib orada. Hazırlıqlı, əksəriyyəti xüsusi təyinatların hərbçiləri, illər ərzində yetişdirilmiş idmançı, hər biri düşmənin gözündə bir qılınc kimi, ox kimi sancılan igidlər idi. Onları biz itirdik. Amma kimsə bunun söhbətini eləyirmi? Kimsə Azərbaycan hökumətinə irad tuturmu ki, biz nəyə görə Şuşanın azad edilməsi üçün məsələn 400-ün üzərində şəhid vermişik? Onu başa düşürük. Onu Azərbaycan xalqı başa düşür. Orada da artıq hansısa bir siyasi mövqeyindən asılı olmayaraq hər kəs bunu başa düşür. Amma Ermənistanla sərhəddə biz nə arayıb, nə axtarırıq? Bunu niyə görə İlham Əliyev açıq danışmır? Biz Ermənistanın ərazi bütövlüyünü tanıyırıq, tanımırıq. Biz BMT-nin sənədlərini imzalamışıq. Biz dövlətlərin ərazi bütövlüyü prinsipini qəbul edirik, yoxsa eləmirik? Mən bu barədə biraz açıq danışmaq istəyirəm, Sevinç xanım və hörmətli izləyicilər. Bilirsiniz, Azərbaycan hakimiyyəti sizinlə çox riyakarcasına davranır. Bütün beynəlxalq tədbirlərdə, hətta Paşinyanla görüşlərdə İlham Əliyev deyir ki, bizim Ermənistana ərazi iddiamız yoxdur, Ermənistanın sərhədlərini tanıyırıq, Sovet xəritələrini qoyacaq qarşımıza, sərhədlərin delimitasiyası olacaq, Sovet sərhədlərində keçmiş Ermənistan SSR və Azərbaycan SSR-nin sərhədləri əsasında bizim sərhədlərimiz olacaq toxunulmaz. Bunu hər yerdə deyir. Amma buradakı yaltaqlarına tezis verirlər ki, gedin Zəngəzur, bufer zona, təhlükəsizlik zolağı təbliğatları aparın. Güya ki biz gedib orada deməli hansısa tarixi torpaqlarımızı gedib zəbt eləyəcəyik, yaxud lap belə azad eləyəcəyik. Zəngəzur tarixən bizə məxsus olubmu? Bəli, heç kimin şübhəsi yoxdur. Elə İrəvan da, Göyçə də, bütün o bölgələrin hamısı bizə tarixən məxsus olub. Amma bu gün 21-ci əsrdir. Bizdən qat-qat güclü dövlətlərin, millətlərin vaxtilə onlara məxsus olmuş torpaqları geri qaytarmaq imkanları yoxdur və onlar artıq buna qəbullanıblar. Baxın, elə bizim çox uzağa getməyin. Bizdən qat-qat güclü olan, imkanlı olan, dünyada sözü keçən, Türkiyənin nə qədər zamanında tarixi torpaqları indi sərhədlərindən kənardadır. Türkiyə o torpaqlarını geri ala bilirmi? Bəs bütün Avropanın hal-hazırda əsas mühərriki olan, mərkəzi dövləti olan Almaniyanın nə qədər torpaqları indi başqa-başqa ölkələrin ərazisindədir? Həmin indi fəxrlə hərbi baza yerləşdirdiyi Rusiyanın Kaliningrad qədim Alman şəhəri Königsberg deyilmi? Bunu Almanlar unudubmu? Niyə bir dəfə o söhbəti qaldırmırlar? Nəyə görə indi hal-hazırda Polşaya, Çexiyaya, Fransaya məxsus olan tarixi torpaqların söhbətini eləmirlər?
Bəs o boyda indi İlham Əliyevin təzəlikcə jest elədiyi dünyanın böyük güclərindən biri Çin. Onun bilirsiz Rusiya ərazisində nə qədər tarixi torpaqları var? Çin o tarixi torpaqlarını qaytara bilirmi? Bu məsələni qaldırırmı ortalığa? Azərbaycan necə bunu eləyə bilər? Kim buna imkan verər? Xalqı nəyə görə çaşdırırsınız? Bilə-bilə ki, o torpaqları biz əldə eləsək də, hətta ki, əskərimiz onu tutdu, biz onu saxlaya bilməyəcəyik. İnsanları nəyə görə manipulyasiya edirsiniz? Nəyə görə düzəlməyən bir işdən ötürü insanları manipulyasiya edib, ordunu da suistifadə edirsiniz? Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyəti bunun məsuliyyətini başa düşməlidir. Və xalq artıq başa düşür. Ona görə Qarabağda olan savaşla Ermənistanla sərhəddə olan savaşa münasibət fərqlidir. Azərbaycan hökuməti anlasın bu fərqi artıq. Azərbaycan xalqının indiki, bax bu 2 günlük sentyabr savaşına münasibətinə baxsın, aprel savaşında, 2-ci Qarabağ savaşında xalqımızın verdiyi dəstəyi xatırlasın. İndi hal-hazırda münasibət tamamilə fərqlidir. İnsanlar əlbəttə ki, heç birimiz istəmir ki, indi ordu döyüşür, ona görə də biz indi ordunu ruhdan sala biləcək heç bir hərəkət heç kim özünə rəva görmür. Amma artıq insanlar başa düşürlər, suallar verirlər. Nəyin naminə? Nəyin naminə? Bir halda ki, sən özün bütün dünyanın qarşısına deyirsən ki, xəritə ilə oturacaq, delimitasiya eləyəcəyik. Sonra da demarkasiya olacaq. Yəni, sərhəddə, sərhəd hansı təpədən keçir, hansı çayın qırağından gedir, hansı kəndin mərkəzindən və ya ətrafından keçir, onunla da sərhəd müəyyənləşəcək. Yəni, bugün Azərbaycan əskəri canını qoyub, onlarla şəhid verib, hansı təpəni tutsa, o təpə əgər Ermənistana sərhəddə xəritə ilə məxsusdursa, biz bir gün onu qaytaracaq. Yox, əgər əksinə, hələ də hansısa bir təpə var, yüksəklik var, tutaq ki, ərazi var ki, bugün bizim nəzarətimizdə deyil, amma xəritə ilə o bizə məxsusdur, həmin o delimitasiya komissiyasında etiraf olunacaq və biz şəhid vermədən həmin yüksəklikdir, təpədir, hər nədirsə onu öz ərazimizə keçirdəcəyik. Yəni, bunun başqa yolu yoxdur. Nəyə görə xalqla belə siyasi dələduzluqla məşğul olurlar, xalqı yanlış yerə istiqamətləndirirlər? Siz hələ deyirsiniz ki, ordumuzun zəfəri üzərində təbliğat qurublar, hələ bu yaxşıdır. Başqa təbliğat da var. Güya Azərbaycan Ermənistanı sülhə məcbur edirmiş. Yeri gəlmişkən, çox əski bir ritorikadır. Bilirsiniz bu kökünü hardan götürüb, hörmətli izləyicilər? Rusiya 2008-ci ildə Gürcistanı gəlib işğal eləyəndə, Tiflisin 70 kilometrliyinə çatanda Rusiya təbliğatçıları uydurmuşdular bu termini. Rusiyanın Gürcistanı sülhə məcbur etmə əməliyyatı. Görürsünüz necə ikrah doğurur. Gəlib müstəqil suveren dövlətin ərazisinə girmisən, paytaxtını belə işğal eləməyə hazırlaşırsan və adını qoyursan sülhə məcbur etmə. Hətta ara bir Ukraynadakı əməliyyatı da bu şəkildə adlandırmağa çalışırlar. Biz kimdən öyrənirik, kimin ritorikasından istifadə eləmək istəyirik? Görmürükmü dünya həmin o sülhə məcbur eləyən Rusiyanı hansı vəziyyətə salıb? Necə yəni sülhə məcbur etmə? Birincisi, bu ritorika səhvdir. Biz haqlıykən haqsız duruma düşürük. Uzun illər bizim torpaqlarımız, həm də nə qədər, torpaqlarımızın 20% Ermənistanın işğalı altında olub. Azərbaycan hakimiyyətinin diplomatik bacarıqsızlığına görə biz dünyada Ermənistana qarşı ciddi bir təzyiq yarada bilməmişik. Yeganə o övünülən nəticə, demək, Kəlbəcər işğal olunan zaman Elçibəy hökumətinin əldə elədiyi və sonra da ətalət üzrə digər qətnamələrdə təsdiq olunmuş Farinrovqadır ki, orada erməni silahlı qüvvələrinin qeyd şərtsiz Azərbaycan torpaqlarından çıxmağı tələb olunurdu. Başqa heç bir diplomatik qələbəmiz olmadı 28 il ərzində, Əliyevlərin hakimiyyəti dövründə. Amma baxın, indi Ermənistan elə vəziyyət yaradıb ki, bizim 30 ilə qədər torpağımızı işğalda saxlayıb, biz onun adını işğalçı qoya bilməmişik, amma burada bir-iki xırda səhvə görə, ancaq ritorika davasına görə, burada güya bunlar çox bilmiş olublar. Bu ferzona yaradacaqlarmış. Gedib deməli, tarixi torpaqları qaytaracaqlarmış. Bu ritorikanı seçdiniz və bizi haqlıykən haqsız duruma saldınız. İndi bu günləri dünyanın çox mühüm qurumları bizi haqsız çıxardırlar. Hətta tutaq ki, məsələn, bizim indi elədiyimiz xırdapara hansısa səhvimiz varsa da, Ermənistanın indiyə qədər bizə elədiyinin yanında nədir ki olar? Amma bu gün yaranması, bu vəziyyətin yaranması sizin
hökumətin diplomatik məğlubiyyəti, bacarıqsızlığı deyilmi? Burada ölkənin daxilində daxili istifadə üçün, reyting üçün, PR üçün, sadə insanları manipulyasiya etmək üçün seçdiyiniz ritorikanın bumerang effekti deyilmi? Biz sizə neçə dəfə deyəcəyik ki, ölkənin daxilini izləyirlər, çıxışlara baxırlar. Azərbaycan dilini bilməyənlər də tərcümə elətdirirlər. Bu sadə şey başa düşün artıq. Burada ölkənin daxilində bir şey danışıb, sərhədləri keçəndən sonra başqa şey danışmaqla özünüzdən başqa heç kim aldada bilməzsiniz. Bu sadə primitiv məsələləri heç olmasa başa düşün. Əgər sizin burada təbliğatınız bufer zonadan danışırsa, tarixi torpaqları geri qaytarmaqdan danışırsa, erməni təbliğatına siz onların çörəyinə yağ sürtmüş olursunuz. Ermənistan onsuz da hay-küy salmağın ustasıdır. Buradan elə iki dənə atəş açılan kimi Paşinyan bütün dünyanı vurur bir-birinə. Bütün prezidentlərlə danışır. Və nəticədə biz qınanırıq. Biz haqlıykən haqsız duruma düşürük. Ona görə də hesab edirəm ki, bax, bu ritorikada olduqca səhvdir. Və bu məsələ ilə bağlı bir məsələni də vurğulamaq istəyirəm. Paşinyan onsuz da bu əməliyyatlardan qabaq Azərbaycanın ərazi bütövlüyünü tanımağa hazır olduğunu bildirmişdi. Sülh sazişini Brüsseldə keçirilən avqust görüşündə bu ilin noyabrına qədər sülh sazişinin imzalanmağına razılıqdan söhbət gedirdi. Hələ bu ayın ərzində Xarici İşlər Nazirləri oturub sazişin əsasını hazırlamalıydılar. Amma mən sizin yadınıza salmaq istəyirəm, hörmətli izləyicilər. Sonuncu dəfə Brüssel görüşündən sonra Maria Zakharova, həmin o Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü necə partlamışdı ki, çox bir belə deyək, sərt formada Brüssel görüşünə münasibət bildirmişdi. Bunu Avropanın ambisiyası kimi adlandırmışdı və buna faktiki yol verməyəcəklərini anons etmişdi. Gördünüz mü indi? Bax, həmin o avqustdakı sonuncu Əliyevlə Paşinyan arasındakı Brüssel görüşündə əldə olunan sülh razılaşmasını pozmaqdan ötürüydü. Və xeyli dərəcədə həm ona əngəl oldular, həm də biz haqlıykən haqsız duruma düşdük. Ona görə də nəhayət Azərbaycan hakimiyyətinin rəsmi təmsilçiləri və qeyri-rəsmi yandaşları zəhmət çəksinlər, ritorikalarına fikir versinlər. Onların ölkə daxilindəki müəyyən az məlumatlı insanları istismar etmək üçün, onların fikrini manipulyasiya etmək üçün o populizm məqsədi ilə istifadə elədiyi ritorika bumerang effekti ilə bu dövlətin milli maraqlarına zərbə vurur. Bizim heç kimin torpaqlarında gözümüz olmadığı halda, hətta İlham Əliyevinin özünün də etiraf elədiyi halda ki, biz Ermənistanın indiki sərhədləri daxilində tanıyırıq və onlardan torpaq iddiamız yoxdur, amma bu ritorika, bu seçilmiş ritorika və bəzi məsuliyyətsiz addımlar bizi haqlıykən haqsız durumuna salır. Bundan çəkinmək lazımdır.